Yani insanlar hələ də öz ölkələr ərazilərinə, öz doğma yerlərinə turist kimi gedirlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Birəlioğlu deyib. Partiya sədri hazırda işğaldan azad edilən ərazilərdə böyük qayıdışın olmadığını, əvəzində isə kimlərinsə qoyun sürülərinin, arı ailələrinin olduğunu bildirib. Böyük qayıdış planı çərçivəsində İlham Əliyevin ətrafında bir nəfər belə xalqın dövlətin xeyrinə layihə hazırlaya bilən adam yoxdur, varsa da belə təsir imkanı yoxdur deyə Birəlioğlu əlavə edib. 2014-cü ildən işlənib hazırlanıb və bütün nazirliklər də bu məsələlərlə bağlı özlərinin təkliflərini, əlavə və düzəlişlərini veriblər. Ola bilər ki, ili səhv eləyim, amma mənim yadımda 2014-cü ildə alıb. Yəni, bu qayıdışa çoxdan hazırlıq var və işlər də görülməyə başlayıbdır. Biz də deməli, bu son 28 ildə sevincimiz ancaq o 44 gündə olub. İndi ardında da qayıdışla bağlı işin lənk getməsinin səbəbini müxtəlif cür yozmaq olar. Dəyərləndirməmiz belədir ki, bu məsələ yubandıqca yubanır. Bir qismi yubanır ona görə ki, orada doğrudan doğruya elə ərazilər var ki, amma bu bütün ərazilərə aid deyil, ora minalanmış ərazidir və minalanmış ərazilərin yeri gəlmişkən elə Soçi'da müzakirə olunan məsələlərdən birisi bu da olmalı idi ki, niyə onların xəritəsi hələ də Moskvadadır, Kremldədir, niyə bizdə deyil, niyə o verilmiş xəritələr, bəzi xəritələrdə kiçik ərazilər üçün verdilər, onların da əksəriyyəti yanlış oldu. Yəni, bunlar niyə bu aldadıcı məsələlər davam eləməlidir? Bütün bunlarla bağlı da o suallar indi bəlkə də verilib, bəlkə də kimsə biraz daha ciddi və geniş məlumata malikdir ki, bütün bu sualların hamısı bizim müzakirədilərimizin hamısı orada deyilibdir, həll olunubdur. Güya da biz də bilmirik filan. Təşib belə olsun. Bu qayıdışla... Buyurun. Ya, bu qayıdışın yəni, həm orada ağıllı kənd məsələləri var, həm də kəndlərin birləşdirilməsi məsələləri var ərazilərin. Bu da yol verilməz məsələlərdən birisidir. Nə üçün? Ona görə ki, o ərazi ilə bağlı İlham Əliyevin komandasında inandırıcı bir layihə hazırlayıb, millətin, vətəndaşın xeyrinə bir layihə hazırlayıb gerçəkləşdirən adamların olmadığına zəmanət verirəm mən. Yoxdur onlar. Belə adamlar orada yoxdur. Varsa belə, onların sözü keçmir. Yəni, elə planlar, elə layihələr hazırlanır ki, onlar ancaq millətin əleyhinədir, dövlətçiliyin əleyhinədir, bu cür hazırlanır. Qalır ki, bizim indi siz toxunduğunuz deyə deyirəm ki, bəli, ərazi, işğaldan azad olunmuş ərazilərə səfərlər olub, bu səfərlərin içində biz də iştirak eləmişik, Ağdam səfəri olub, siyasi partiyaların sonra Şuşa səfəri olubdu. İndi də bildiyimiz qədər, indi bizim izləyicilər bizdən daha çox informasiya malikdirlər. İndi hər kəs özü haqqında belə düşünür, ona görə də Allah onlara uğur versin. Deməli, artıq turist şirkətləri var, dediniz, o turist sözünü işlətdiyizə görə deyirəm. Və bu turist şirkətləri Şuşaya adamın birini bir günlük 200 manata aparırlar və gətirir. Eşq olsun Azərbaycan hakimiyyətinin siyasətinə. Yəni, insanlar hələ də öz ölkələr ərazilərinə, öz doğma yerlərinə turist kimi gedirlər. Ərazilərin o əkin sahələrinin işlədilməsi, yəni əkilməsi, biçilməsi filan bizdə olan bəzi məlumatlara görə bunlar öncədən də var idi. İşğaldan azad olunmamış ərazilərdə hələ 2020-ci ilə qədər də kimin ferması, kimin hansısa nəyisə var idi və bundan əlavə çox şeylər var idi. Herhalde bütün bunların hamısı vaxtı gələndə açıqlanırdı. Necə məsələn İlham Əliyevlə deyək ki, Belarusiya prezidenti nədir adı onun? Vladimir Putin. Yox, Belarusiya. Hə, Lukashenko. Lukashenko ilə yəni danışıqları var ki, mən razı idim, 5 milyard verim 5 rayona görə filan, yadındadır mı? Və bu sirlər açılır. İndi gün gələcək bu məsələlərlə də bağlı sirlər açılacaq ki, kimin orada neçə min hektar, neçə yüz min, nə bilim, milyon gəlirləri olan, deyək ki, əraziləri var, əkillər, becərlər və s. Ha, bu qayıdış yoxdur, amma başqa bir məsələlər var, bilirsiniz də. Qoyun sürüləri var Kəlbəcərdə, arı ailələri var Kəlbəcərdə və s. məsələlər var da. Bütün bunların hamısına da normal bir aydınlıq gətirməlidir Azərbaycan deyək ki, hakimiyyəti. Amma təəssüf ki, hansı məsələyə aydınlıq gətirib ki, buna da aydınlıq gətirsin. Bizim dəyərləndirmələrimiz də subyektiv
fikirlər olur və bu dəyərləndirmələrin də əksəriyyəti, belə demək mümkündürsə, konkret və doğru. Doğrudur, amma daha əhatəli və dolğun faktlara sövkənmir.